Koronavirusa yoluxma hallarının qarşısının alınması məqsədilə ictimai nəqliyyatda kütləvi yoxlama tədbirləri davam etdirilir. Xidməti formada və mülki geyimdə keçirilən tədbirlərlə tibbi maskadan istifadə etməyən, müəyyən olunan norma və qaydalara əməl etməyən şəxslərin profilaktikası, eləcə də aktiv koronavirus xəstələri üzərində nəzarət daha da gücləndirilib. Bakı metropolitenində polis şöbəsi əməkdaşları tərəfindən metronun 20 Yanvar və Qara Qarayev stansiyalarına daxil olmağa çalışan 2 nəfər aktiv koronavirus xəstəsi, 1979-cu il təvəllüdlü Elşən Hüseynov, 2003-cü il təvəllüdlü Nurlan Hümbətov müəyyən olunaraq aidiyyəti üzrə təhvil verilməklə müalicə təyin olunan ünvana yerləşdirilib. Xəstəliklərin yayılması üçün real təhlükə yaradan şəxslər barəsində qanunvericiliyə uyğun olaraq araşdırmalar davam edilir.